Bu mənzil Xətai metro stansiyasının yaxınlığında yeni tikili bir binada yerləşir. Geniş və işıqlı olan mənzilimiz 4 otaqlıdır. 172 kvadrat ümumi sahəsi var. Mənzilimiz 14-cü mərtəbədə yerləşir. Panoraması möhtəşəmdir. Gəlin indi isə qonaq otağı ilə davam edək. Bizim qonaq otağının ümumi sahəsi 40 kvadrat metrdir. Mənzilə uyğun olaraq geniş və işıqlıdır. Mətbəx hissəmizdə boydan boya yığılmış mətbəx mebeli mənzilin gözəlliyini daha da cəlb edicidir. Mənzilin böyük yataq otağı sanitar qovşaqla təchiz edilib və rəng talarlığının harmoniyasına xüsusi diqqət yetirilib. Mənzilin ikinci yataq otağı geniş və işıqlıdır. Xüsusi olaraq qardırob yığmaq üçün yer nəzərdə tutulub. Mənzilin sonuncu yataq otağını sizlərə təqdim edirəm. Bütün yataq otaqlarında döşəmə parketdir və kondisionerlərlə təchiz edilibdir. Mənzilin giriş hissəsində boydan boya dolab yığılıbdır. Dəhliz boyunca kermogranit hissələr isti polla təchiz edilmişdir. Əlavə olaraq sanitar qovşaq mövcuddur.